Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Rusiyanın Belqrad vilayəti növbəti dəfə atəşə tutulub. Ölkənin Müdafiə Nazirliyinin məlumatına görə, vilayət səmasında Ukrayna məxsus Olga raketi və 2 pilotsuz uçuş aparatı vurulub. Dronlardan biri sürücü və 3 sərnişinin olduğu mini avtomobilini zədələyib. Nəticədə bir nəfər aldığı xəsarətdən dünyasını dəyişib. Rusiya hərbçiləri isə Xarkov vilayətində yaşayış evləri və nəqliyyat vasitələrini atəşə tutublar. Dron hücumu nəticəsində azı 5 nəfər xəsarət alıb. 2 evin tamamilə yandığı bildirilir.